Dekabrın 21-də Azadlıq Sadiyata Yardım İctimai Birliyi şəhər yenidən qurması və mülkiyyət məsələləri haqqında konferans keçirib. Konferansı giriş sözü ilə açan Azadlıq Sadiyata Yardım İctimai Birliyinin rəhbəri Zöhrab İsmail təşkilatın fəaliyyəti haqqında qısa məlumat verdikdən sonra tədbirin əhəmiyyətindən danışıb. Daha sonra Bakı şəhərinin planlaşdırma sxemləri mövzusunda çıxış üçün söz şəhər planlaşdırma eksperti Fuad Cəfərliyə verilib. Ekspert öncə qeyd edib ki, bu müstəqillik əldə ediləndən sonra şəhər yenidən qurması haqda ilk tədqiqatdır. Onun sözlərinə görə tədqiqatda beynəlxalq təcrübədən istifadə etməklə yanaşı elmi yanaşmalara da yer verilib. Fuad Cəfərli həmçinin Azərbaycanda şəhər yenidən qurmasında investorların az iştirak etdiyini və hələ ki hökumətin yenidən qurmanın subyekti olduğunu qeyd edib. Onun sözlərinə görə yenidən qurma zamanı torpaqların alınması və köçürülmədən əvvəl bir sıra problemlər meydana gəlir. Köçürməyə məruz qalan şəxslərə onların köçürülməsinin mümkünlüyü barədə məlumat verilməməsi, köçürülmə planları və alternativlərinin ictimaiyyətə çatdırılmaması problemlər sırasındadır. Sonra mövzunun hüquqi tərəflərini hüquqşünas Vəfa Rüstəm izah edib. O qeyd edib ki, yenidən qurma zamanı torpaqların alınması və köçürülmədən sonra sökülən sahələrin əvəzinə verilən kompensasiyaların ədalətli olmaması, alınan daşınmaz əmlaka görə ödənilən pul əvəzinin bir qayda olaraq bazar qiymətləri ilə uyğun gəlməməsi, alınan daşınmaz əmlakın əvəzində verilən yeni sahələrin keyfiyyəti, təmiri və yerləşdiyi yerinin əvvəlkilə uyğun olmaması kimi problemlər mövcuddur.